dünyanın ən qədim şəhərlərindən birindəyik. Şivə şəhərində yerləşən Cümə məscidinin inşası 10-cu əsrə təsadüf edir. Oxşar, dil zəngin, mədəniyyət və bir-birindən fərqlənən unikal tarixi memarlıq nümunələri. Azərbaycan və Özbəkistan arasında əlaqələr yeni çağırışlara əsaslanaraq müasir reallıqlar fonunda daha da inkişaf edir. Bugün iki qardaş xalq, iki müstəqil, güclü, suveren, nüfuzlu dövlət rəsmi müttəfiq oldu. Biz bununla çoxplanlı tərəfdaşlığımızın hər tərəfli inkişafı kursuna möhkəm sadiqliyimizi təsdiq etdik. Ən əsası məqsəd iki qardaş xalqını yaxınlaşdırış, birləşdirir və gələcəkdəki bunların mənfəətli əlaqələrini yol yoxuşda ibarət olur. Şəfqət Miramonoviçin bütün dediklərini mən anladım, tərcüməçiyə gerek yok.